şəkil barəsində. Yəni şəklin gözünü silsə, yəni şəkil silinmiş sayılır ya, yox, əslən sayılmır. Baxırsan ki, şəkildir, gözünü götürür, şəkil ortadadır, yəni bilirsən bu nədir. Aydındır. Əslən bu şəkil silinmək sayılmır. İndi bizdə belədir ki, iki şey var, bir şəkildir, bir də musiqi. Həyatımızın hər sahəsinə girir. Yəni xəbərlərə də baxırsansa, xəbərlər də musiqinə başlayır. Yəni ev zəngi də bir də görsən budur, telefon, hər şey yəni, bir musiqidir, həyatın hər bir sahəsinə girir. Bir də şəkildir. Yəni səs edə bilmirsən. Yəni nə alırsan üstündə şəkil var. Nə alırsan üstündə şəkil var. Aydındır? Amma bura bu məsələdə axı bizə düşən nədir? Bizə düşən budur ki, yəni fəttəqullah məstətəqdu. Yəni, gücünüz satan qədər Allahdan qorxun və ən azından heç olmasa bu şeyə riayət elə ki, yəni evdə qalıcı şəkil olmasın. Yəni, nəsə qalıcı bir şəkil olmasın. Bir var, evə girib çıxan şəkil, nəsə aldım, üstündə şəkil var, çıxartdım, onu tulladım. Bu qalıcı deyil. Birinci bu şeyə fikir verir ki, evdə qalıcı şəkil olmasın. İndi ola bilsin, burada elə qardaşlar var ki, məsələn, ailələrlə yaşayırlar, yəni ana-ataları ilə və ana-ata cahildir, aydındır ki, şəkil var, onda heç olmasa çalışsın, o otaqda ki, namaz qılır, orada şəkil olmasın. Ana-atasına başı çalışsın, o biri otaqlarda olsa da namaz qıldığı otaqda olmasın. Amma birdən olsa, yəni sual bu olsa ki, birdən şəkil olan yerdə namaz qılır, namaz səhin, namaz batıl deyil, fəqət bəyənilmir. Həmsinin şəkil olan evə mələk girmir deyə, heç olmasa namaz qıldığı otaqda şəkil olmasın. Yəni, gücü çatan qədər eləsin. Amma ikinci cavab, namazı tərk etmək üçün heç bir üzr yox. İstəyir cümə olsun, istəyir adi cəmaat. Bəs. İxlasla.com saytı tərəfindən təqdim olundu.